Elbette ki bir menalı cevaplandırılabilecek suallardan değil. Çünkü kontekst önemli değil, tarih de önemli değil. Ben o biri muhazirde olan dostlar yani ki hatırlayar. Bu hafta hayli danıştı. Çünkü mesela ülkeler var orada milliyetçilik dinidir. Ülkeler var orada milliyetçilik dünyevidir. Ülkeler var orada milliyetçilik integratiftir. Yani başka devletlerinden yahut bir ateş vatanından. Öyle ülkeler var ya sizin özüne kapanır. Müstesnalık üzerinde gurur milli hikayesini. Muhafazakarlık da olabilir, progresiflik de olabilir, milliyetçilik olabilir. Bazı ülkelerde sol yön alır, bazı ülkelerde sağ yön alır. Yani milliyetçilik tarihi kontekste, milletin tarihine çok bağlı olduğu için buna böyle bir destek hakikatleri olmuyor. Yani böyle bir mühim resepti de yok. Biliyorsun ki yani falan ülkede böyle resept bizde de öyle olsun diye bir şey yok. Ona göre her ülkenin aşağı yukarı öz milliyetçiliği. Mesela ülkeler var ki mesela Ortodoks din tarikatına ait olan ülkelerde milliyetçilik daha çok şovinist karakter alır. Çünkü Pravoslav kilise vahid olmadığı için her Pravoslav halkın öz kilisesi var. Serblerin, Bulgarların, Rusların, Gürcülerin yani bir sözle onlarda o milli ruhu şafelettiren kilise oldu. Çünkü uzun müddet çoxusunun hiç devleti de olmayıp, esirler boyu öz devleti olmayan da o devlet fonksiyasını kilise yerine getirir. Kilise hem kitapxanadır, kilise hem mektəbdir, kilise hem vergi yığır, kilise hem ne bileyim bu nikah bağlayır, varsa boşayır, kuşağı. Yani bütün devletin görmeli olduğu işi görür devletin yerine. Ona göre de orada milliyetçilik dinden kopabilmiş. Tabii ki derecesi var ama mesela siz Gürcistan'a geçseniz göreceksiniz ki çok dindar bir cemiyet. Yani o derecedeki ki kiliseni görende böyle haç çevirildi. Yani, mesela Yunanistan çok dindar bir cemiyetti. Kilise çok büyük bir nüfuz ve bazı meseleler devletten de üstündü. Düşünün o derecedeki ki orada solcular hakimiyete gelip solcular da dinle o kadar da dostluk edemediler. Sol ıslahatlar yürütmek istediler ama bacarmadılar. Kiliseye galip gelip üstün olabilmediler. Hatta Avrupa Birliği olarak kredi veren de demişti ki kilisenin imtiyazlarını elinden alın da. Çünkü kilise orada vergi ödemir. Kilisenin torbaqları var, kilisenin təsərrüfatı var, kilisenin büyük pulları var. Çünkü bu da devletin elinden gelen de. Bu kazan, devlet kazanabilmirdi ondan. İmtiyazlı bir sahelerdi. Avrupa Birliği dedi ki ne var bu tip bir kilisenin elinden alınmış alayı. Bacarmadılar. Çünkü cəmiyyət da qəbul eləmir, xalq da qəbul eləmir. Belə də nə iqtisadi inkişafda bir irəli gedə bilirlər. Bir yandan da bu. Ama mesela onların milli ruhunu taşıyan elə kilisə. Dövlətdən daha çox kilisəyə inanırlar, kilisəyə güvənirlər. Ona görə belə örnəklər, katolik ölkələrdə əksinə də olub çox zaman kilisədən qopma cəhdi, dünya birləşmə. Bizim özümüzə də gələndə bizim millətçiliyimiz dünyəvi millətçilik kimi inkişaf edib. Bunun da tarixi izahı var. Bu belə olmur ki, birileri oturur, müzakirə edir ki, millətçiliyimiz necə olsun? Yani, İndi mühazirədir deyə ben bu şəkildə təqdim edirəm. Amma normalda tarixi keçirmiş önəmli olur, keçirmiş olan asılılıq vacib olur. Biz İslam dünyasının bir parçasıyıq. Eyni zamanda Türk dünyasının bir parçası. Ve biz aslında bu iki kimliğimizle çok rahat yaşayırdık esirler boyu. Hatta eski zamanlarda insanlar daha çok özlerini Müslüman kimi kavrayırdı. Ve bunlar için bu yeter. Türk olduklarını da bilirdiler ama esas böyle üst kimliği İslam, Müslüman sayılırdı. Ta ki Rusya buralara girene kadar. Rusya buralara girenler özde hem de ticari düşünebilen bir halk olduğumuz için esas. Ticari işlerde bacarıklı olduğumuza göre bizde bu İslam dünyasıyla alakalar yalnız böyle dini, felsefi, intelektual olmuyor. Öyle dönemler bizde oldu ama aynı zamanda ticaret de buna böyle bir tövbe verir. Ama Rusya'ya buraya gelen de fiziki serhat koydu bize. Ve bizi İslam dünyasından ayırdı.
Yani Müslüman olarak aldık. İslam dünyasına ruhen, zikren ait olduğumuzu unutmadık. Ama getgelin karşısına alındı. Ticaretin karşısına alındı ve biz başka bir büyük bir dünyanın, Rus İmperyası'nın terkibine düştük. Ve orada azlıkta kaldık. Yani düşünün, İslam ve Türk dünyası büyük bir kocaman bir coğrafya. Orada biz rahatık, orada biz çokluğa aidik. Birdenbire serhat çizirler ve biz yeterince büyük Rusya İmperyası'nın içinde azlığa düşürük. Özde yanımızdaki Hristiyan komşularla da rekabette uduzmaya başlayırız. Çünkü Rusya İmperyası'nın kanunları çok diskriminatif kanunlarıydı. Müslümanlara özellikle ve biraz da Türk olduğumuza göre çeşitli kadakalarla rastlaşırdı. Devlet hizmetinde işleyebilmirdi bizim insanlar, orduda hizmet edebilmirdi, üniversitede okuyabilmirdi. Talep olunurdu ki sen İslam dininden imtina edesen ve yalnız imtina etmeyesen, pravoslav dinine geçesen. Ağır bir seçimdi. Yani bunu edenler de oldu. Mirza Kazım Bey gibi mesela. Çeşitli yollarından hansıza bir yola vermeler kimi bir şeyler diyenler oldu ama belli bir zamana kadar sonra bu gerilemeyi gören bizim entelektüeller anladı ki ya İslam kimliği artık tamam biz Müslüman olarak kalırız ama İslam kimliği artık bizim için üst kimliği olabilir. Oradan faydalanabilir. Ona göre milli kimliği üste geçti. Ve dünya birleşti. Ve dünya birleşmenin de çok tabiydi. Yani onun başka yolu yok. Çünkü İslam milli kimliği çok da teşvik eden bir ideoloji değil. Dünya görüşü değil. İslam'da ümmet milletlerin üstün sayılır. Ona göre sen milli kimliği, dini kimliğin üzerine koyan da ister istemez dünya birleşmesin. Onu o dünyevi hikayesini kurmalısın. Onun başka çeşit varyantı yoktur. Mesela Hristiyan halklarına fark yok. Özellikle pravoslav halklarına asıl olarak. Onlarda o ziddiyet yaramıyor. Onlar milli kimliği, dini kimliğinden neyinki ayrılmıyor. Hatta onları beraber sayır. İslam'da özellikle de bizim tarih geçmişe bakımda bu alınmıyor. Mümkün değildi. Bunun entelektüel esaslandırılması hiç kez tapabilmezdi. Ona göre bu tabii olarak demiyorlar ki böyle oldu ki bizde milletçilik dünyevi milletçiliği oldu. Ağırlı yol geçti ama prinsipçe bizi çok zaman Rusya'nın tesiri olarak bile hesap olunur ki bizde dünyevilik hayli derinleşip oturuşup bunu inkar etmek doğru olmazdı. Rusya'nın tesiri tabii ki var ama o anlamdaki Rusya bize hususi olarak bunu teşvik yahut telkin etmedi. O bizim seçimimiz oldu. Ha, Sovyetler döneminde ama Sovyetler ateizm dönemiydi, unutmayalım. Sovyet dünyevi devlet değildi. Sovyet ateist devletiydi. Ateizm aslında bildiğiniz din kimi bir şeydi. Sadece Allah'ı yoktu. Ama bütün tecrübeleri, bütün tebligatları forma olarak dini tebligattır. Aslında ateistlerle dindarlar niye yola gitmediler? Çünkü ikisi de Allah'a antoloji status vermek istiyor. Biri diyor Allah var, biri diyor Allah yoktur. Hiçbirisini de sübut etmeye mümkün olmadığı için. Birbirine karşıdırlar mesela. Dünyevi o değil. Dünyevi de Allah varsa da yakışır, yoksa yakışır. Yalnız sen onsuz da bunu çözebilmeyeceksen. Bunu hiç kese inandırabilmeyeceksen. Bu inan meselesidir, birlik meselesi olmadığı için. Yani rahat olursan. Ona göre mesela dünyevi milletçiliğin dinle böyle bir problem yaşamıyor. Bizde bu yol geçti ve dünyevi olduğu için progresif oldu. Yani düzdür, progresif sözünde bugün başka sözler kimi çeşitli mana değişikliğe uğrayıp progresivizmi bugün solcular inhisara alıp ve bu hiç de bizim bildiğimiz progresivizm değil. Artık o sözü rahat işledemiyoruz. Ama yine de söz var, anlamı var. Biz niye manaları teslim edelim ki kimlerese? Ben bunu aynı zamanda renklere de ait edirəm. Gökyüzü, güzel renklerdir. Niye bunu kimese ideoloji olarak teslim edersen? Kırmızı, mütləq komünizm demek mi? Yok, yani mena vermekte serbest olmalısın. Menalar böyle rahatlıkla teslim etmeye doğru değil. Ama yine de kimdese olabilsin, gıcık yaradır. O halimiz. Yani bu dünyevi olduğu için progresif oldu. Progresif olduğu için birleştirici oldu. Onun içinde beraberlik ideyası önemli.
yer aldı. Hiç tercihli değil ki bizim o dönemki Musavat Partisi, Musavat Farsça beraberlik demek. Bu önemli, bakmayarak ya biz ticaret bacaran ve ticari düşünen bir toplumuq ve prinsipçe varlılara pis bakmırıq onlardan. Çünkü var hala topluluklar ki, Rusya'da mesela söhbət işte halal veya haram kazancıdan gelmiyor. Ümumiyyətlə, varlıları sevmirlər. Nəsə belə onlara münasibətdir. Təməllə. Bizdə elə şey olmuyor. Çünkü ticari düşünən xalq olduğumuzdan. Bərabərlik daha çox. Həm millətlərin bərabərliyi kimi qavranılırdı. Həm də eyni zamanda cəmiyyətdə belli bir sosial bərabərlik anlamına da daşıyırdı. Yalnız burada həmişə bir şey bilmək lazımdır ki, hər şeyin dərəcəsi olmalıdır. Bərabərliklə azadlıq təzad içindədirlər. Yəni onların içində arasında həll olunmaz bir ziddiyyət var. Siz daha çox bərabərlik istəyəcəksinizsə, daha az azadlığınız olacaq. Daha çox azadlıq istəyəcəksinizsə, daha az bərabərliyiniz olacaq. Ağır seçimdir. Amma bu seçimi etmək lazım olur. Sağ-sol bölgüsü də buradan gəlməsin. Sağ azadlığa önəm verir, sol bərabərliyə önəm verir. Bunları bərabərləşdirmək istəyən və yaxud daha yaxınlaşdırmaq istəyən mərkəz şeylə, məsələn, sosial demokratlar. Onlar inanır ki, bərabərliklə azadlıq arasında bir şey tapmaq olar. Qızıl orta tapmaq olar. Amma sosialistlər artıq daha çox bərabərlik istəyirlər. Komünistlər lap ümumiyyətlə təməldən bərabərlik istəyirlər falan. Yəni onun dərəcəsi var. Odur ki, millətçiliyin sağ və yaxud sol yön almasının da təməli buradadır. Yəni bu millətçilik ana ideyası nə olacaq? Azadlıq mı, bərabərlik mi? Onu da deyim, təkrar edirəm. İkisini də eyni zamanda tutdura bilməyəcəksiniz. Bəlli yerə qədər. Amma sonra siz o üstünlüyü nəyəsə verməli olacaqsınız. Azadlığa üstünlük verəcəksə, sizin millətçiliyiniz liberal olacaq. Bərabərliyə üstünlük verəcəksə, sizin millətçiliyiniz sosial olacaq. Liberal azadlıq, azadlığa yön verən, üstünlük verən millətçilik eyni zamanda muhafizəkarlaşır. Muhafizəkar sözünü çox zaman negatif kontekstdə işlədirlər. Yerdə qalmışlıq kimi, dəyişikliyə qarşı olanlar kimi. Belə deyil. Muhafizə sözün kökü var da, muhafizə. Qorumaq. Yəni, sən nəyisə qorumağa çalışan diyalogiya, muhafizəkar diyalogiya deyilər. O da nəyi qoruyacaqsan? Məsələn, azadlıq. Sağ, solun azadlığa baxışı da o baxımdan fərqlənir. Məsələn, sağ üçün azadlıq faktdır. Sol üçün azadlıq məqsəddir. Məsəl sizə deyir ki, siz heç zaman tam azad deyilsiniz. Azadlıq məqsəddir, siz ona çatmalısınız. Onun üçün bir şeylər etməlisiniz. Nədənsə imtina etməlisiniz, nəyəsə dəyişməlisiniz və s. Sağ deyir ki, yox, sağ az. Bax, bugün burada azadsan. Hə, azadlıq genişlənə bilər, darala bilər, o ayrı mövzu. Amma məsələn, sən bugün bu azadlığından yararlana bilirsən mi? Məsələn, çox adam bugün deyir ki, Avropada belə, Amerikada belə, tamam. Qəbul, mən də bilirəm, bilməz olarmı? Amma buradakı azadlıqlardan faydalana bilirsiniz. Yəni, bir şeylər edirsiniz. Qanun sizə bir çeşitlik azadlıqlar verir. Heç ondan istifadə eləmirik. Hə, özümüz yerinə başqa, rejim belə getdi, bu bizə belə getdi. Tamam, onu anlaşır. Amma yenə də bir şeylə etmək olaraq, onu belə etməli. Ona görə muhafizəkarlıq o deyir ki, bu azadlıq faktdır və mən onu qoruyacaq, qoruyub saxlayacaq. Və istənilən, o təkcən, istəyirəm, çoxcən bir yaxşı sözü var, deyir, muhafizəkarlıq yeniliyin inkarı deyil, muhafizəkarlıq yeniliyə alternativ axtarışıdır. Biz belə söz oyunu kimi oxşuyur, ingilis ironiyası var burada. Amma biraz dərindən düşünsək, bir hikmət də var. Yəni, sən, təbii ki, yeniliklər açıq olmalısın, amma anlamalısın ki, bəzi yeniliklər səndə nədənsə imtina etmək tələb edir. Bu arada, məsələn, Azərbaycanda heç millətçiliyi bura qatmadan da deyə bilərəm. Cəmiyyət, biz millət olaraq yeniliyə açıq olmuşuq hər zaman. Biz yeniliyi öz kimliyimizə təhlükə saymamışıq. Bugün də eləyik. Bu bizim mənələrimizdən çox gözəl bir
keyfiyyətimiz də çünki öbür xalqlarla müqayisədə siz görürsünüz ki, onlar üçün yenilik bəzi şeylərdən imtina anlamına gəlir. Ona görə onlar daha çox qapanırlar, nəyəsə sığınmağa çalışırlar və deməli, hansısa yeniliklərdən məhrum olurlar. Mən bunu nə ilə izah edirəm? Çünki biz çeşidli imperiyaların tərkibində olmuşuq və hansı imperiyanın tərkibində olmamıza nasıl olur? Biz onun ən ucqar vilayəti olmuşuq. O, haradan sayısız sayın, nə bilim, əhəmənələrdən bu yana, ya haradan istəyirsiniz sayın. Xilafət, nə bilim, Səfəvilər, Osmanlı, sonra Rusiya, İsteri. Baxsan, çox ucqar bir vilayətdir. Yəni, biz heç vaxt onun imperiyanın mərkəzi olmamışıq. Ucqar vilayətinin olmasının həm üstün, həm müsbət, həm mənfi tərəfləri var. Mənfi tərəfi çox aydın. Sən mərkəzdən uzaqsan və inkişafdan geri qalırsan. Sənə büdcə xərcləri də gec və az çatır. Çeşidli infrastruktur layihələrdə daha çox mərkəz vilayətlərdə görülür. Sənə yolun keyfiyyətlərinə qədər, məsələn, başqa şeylərdə də eyni zamanda biraz geridə qalırsan mərkəzi vilayətlərdə. Amma müsbət tərəfi, yaxud üstün tərəfi olar ki, sən mədəni kimliyini qoruya bilirsən. Çünki mərkəzə çox yaxın olub. Məsələn, Tatarstan və biz. Onlar da türk, biz də türk. Onlar da məsələn, onlar da biz. Amma görsən ki, mərkəzə çox yaxın olduqlarından kimliklərindən çox şey itirməli olublar. Demirəm, ruslaşıblar, amma farklılığında qalıb da, yəni bizimlə müqayisə. Onlar özləri də bunu aldır və qəbul edir. Və hətta biraz bizi bir-bir örnək sayırlar. O çox önəmli, yəni coğrafi yaxınlıq, mərkəzə yaxınlıq və uzaqlıq. Bəzi şeylərdə sizi geri atır, bəzi şeylərdə isə sizə üstünlük qazanır. Siz ondan necə yararlanacaqsınız, o ayrı məsələ. O baxımdan biz artıq özümüzə verməli olanır sualdır. Amma ona görə də biz yeniliyə açıq olmuşuq, həm də ona görədir. Çünki coğrafi uzaqlıq, istənilən imperiyan tərkibində olan mərkəzdən coğrafi uzaqlıq bizim xalqa, bizim topluma dünya ideoloji baxmamağı öyrədir. Ona görə biz ideologiyalara, biz ideology driven deyirlər də ingiliscə, yəni ideologiya özlüyündə bizi hərəkətə gətirmiş. Biz ideologiyaya belə şey, o, biraz uyğun olmaya bilər, amma analogiya var da. Məsələn, telekanallar var, çeşidli kanallar var, deyək ki, hamısında saat 9-da xəbərlər verir. Aşağı yuxarı bilsən ki, ölkədə nə baş verir, dünyada nə baş verir. Amma əlində pult var. Sən bunu açırsan bir kanalı, görsən ki, yox, şərhləri xoşuva gəlmə. Açırsan, onu bilsən, görəb bunlar necə şərh verir, görəb bu necə şərh verir, görəb... Çevirə-çevirə eyni xəbərləri, çeşidli təqdimatını görürsən. Bizim də, məsələn, dərinə hopmayıb o idi, nə dini ideologiyalar, nə dünyəvi ideologiyalar. Bizim strategiyamız sağ qalma strategiyası olub həmcə. Bu bizim biraz milli keyfiyyətimizə, toplum olaraq xasiyyətimizə də təsir edib. Bunu sosial şəbəkələrdə çox zaman giley kimi görsün. Niyə bizim xalq ayağı qalmır, niyə etəz? Çünki xalqımız bilir, faydası yoxdur. Yəni, biraz gözlə, tələsmə. Ya imperiya çəkəcək, ya hakimiyyət dəyişəcək, ya bir şey, az qurbanla biz o vəziyyətdən çıxarıq. 120 yanvar bizim üçün ayrı bir hekayədir. O, artıq o Qarabağ, Xocalı, yəni bunlar tamam başqa bir, biz seçməmişik o yolu, başımıza gələnlər idi, biz məcbur iduq, artıq savaşaq və s. Amma normalda bizim insanlar toplum olaraq daha çox uyğunlaşmağa yol seçiblər, ona görə bəzi şeylərdən həm geri qalıblar, amma biz bəzi şeylərə görə də həm də öz müsbət keyfiyyətini qoruyub saxlaya bilirlər. O deyək, məsələn, Azərbaycanda hansı millətçilik gərəkdir sualı mən açıq qoyardım. Çünki mən bu belə bir dərs mövzusu deyil də. Çünki məsələn, bilmirəm, bu sizin aranızda sol yönümlü düşünənlər ola bilər, sağ yönümlü düşünənlər ola bilər və bunu heç birisinə doğru və ya yanlış deyə bilmirsən. Burada ovqatdan tutmuş şəxsi həyat təcrübənizdən asıl ola biləcək, ailədə aldığınız tərbiyədən asıl olub. Tərbiyə, yəni, əxlaq anlamında yox. Məsələn, sadəcə ailədə işitdiyiniz hekayələr, dünya görüşü ilə bağlı filan, onun da rolu var, onu demək istəyirəm, yəni. Ki, mən ümumi şəkildə bunu tərbiyə edəmişsəm. Məktəbdə aldığınız təsir filan, nəhayət baş verən hadisələrin sizə təsiri, o cümlə geopolitik.
Hərəsinin öz yeri var, hərəsinin öz müsbət və mənfi tərəfləri var. Yaşın da təsiri var, onu da sizə deyim. Çox maraqlıdır. Mən bir tək göstərməm deyəm, ümumiyyətlə. Gənc biraz çılğın vaxt, yenilik istəyirsən, dəyişiklik istəyirsən, nə bilim, inkişaf istəyirsən. Bioritmdir də sənin orqanizm elə çalışır. Biraz yaşa dolduqca öhdəliklərlə yüklənirsən. Sən məsəl subay adamla, evli adamın arasında öhdəlik yükü eyni olmadığı üçün subay elə gəlir ki, yaşamaq asandır. Gedib gəzmək olar, nə bilim, vurub dağıtmaq olar, riskə getmək olar. Evli adam elə düşünmür, evli düşünmür. Ailə var, uşaq var, bu uşağı böyütmək lazımdır. Onu təhsil vermək lazımdır, nə desə qənaət edeyim. Nəsə, nə bilim, riskə atmayayım. Mən yəni, bu belə-belə şeylər, yaşa dolduqca da biraz da öhdəliklərin artır. Dünya görüşmədə təsir edir. Ona görə yaşlı insanlar mühafizəkar olurlar. Ona görə gəncliyin dadını çıxarın, tələsməyin, yaşlanacaqsınız, mühafizəkarlara gələcəksiniz. Mən sizə gənclərə mühafizəkar olun deyə tövsiyəsim, belə adam deyilim. Onsunuz da gələcəksiniz. Amma yəni, ideoloji olaraq götürsək, elə şeylər var ki, hə, onlardan imtina etmək, onları qurban vermək olmaz. Onlardan biri azadlıq. Bax, bizim hətta bu, bütün bu illər ərzində ölkə olaraq dövlətimizin davranışı da olur. Görürsünüz, məsələn, qıraqdan baxanda çox şey şübhə doğurur. Nə bilim, belə, niyə bunun cavabını vermir, niyə gedib bundan nəsə imzalar, niyə gedib bundan nəsə. Sən məcbursan, belə bir ölkədə 10 milyonlu xalqın məsuliyyətini daşıyırsan bu. Dedim ki, nə var, məsələn, müxarifət olaraq çox şey deyəm, məsələn. Bir də var ki, sənin sözün, xalqın canına işləyə bilir. Belə şeylər var. Yəni, siyasətdə deyilər. İqtidarda olan, müxarifətdə olan daha rahatsan. Çünki sənin dediyin söz ölkə üçün öhdəlik yaratmır. Amma iqtidarda olan da artıq başqa olsan. Ona görə cəmiyyətdə də çox zaman yanlışlıq yaratır. Bəs, siz müxarifətdə olanda belə deyirdiniz. Nə oldu? İqtidara gəldik. Nədən, nə oldu? Müxarifətdə olanda rahat idi. İndi gəlirsən, görsən, qonşu var. Sənə kəşfiyyat məlumatlara gəlir. Sən müxarifətdə olanda bu məlumatlar yalmasın da. Sən görürsün, neçə dövlət sənə qarşıdır, sən bunu bilmirdin. Kim, hətta dost saydığın ölkədə də görsən, sənə qarşı bir şeylər eləyir. Yəni, o ayrı bir məsuliyyətdir. Ondan hesablaşmalısın. Ona görə millətçilik, mən bunu daha çox belə şeylə müqayisə edirdim. Yəni, bu konkret bir ideologiya deyil də, daha çox ideologiyaların şəbəkəsidir. Ona görə sol da ola bilər, sağ da ola bilər deyilir. Mən sadəcə bizdə negatifdən, yəni şeydən başlasa, millətçiliyin dini yön almasını gözləmirəm. Mümkün də deyil, yəni dediyim ki, tariximiz belə olub. Zaten dinin mayası da budur. Ona görə, məsələn, yəni şey o ola bilər ki, yəni bizdə əksəriyyət şiə olduğu üçün, şiəlik isə İslam dünyasında azlıqdadır. Ona görə oradan bəzilərinə elə gəlir ki, millətçilik şeydən, yəni dini yön ala bilmiş kimi görünə bilər. Halbuki konsept olaraq bu doğru deyil. Harsa bir məsələdə mütləq dalana dirənəcəksiniz və o seçimi etməli olacaqsınız. Ona görə bizdə millətçilik dünyəvi olasıdır. Bəlli yerə qədər mühafizəkar olasıdır. Amma ölkəmiz inkişaf eləməlidir. Dünyaya integrasiya eləməlidir. Ona görə progresivizmin də yeri var burada. Ona görə mən belə düşünürəm də, əgər millətçilik Azərbaycanda genişlənsə, millətçi dünya görüşü Azərbaycanda oturuşsa, millətçilərin öz aralarından sağı da çıxacaq, solu da. Və aldıq ortaq normal rəqabət də apara biləcəklər. Amma ortaq dəyərləri qalacaq da, yəni. Ona ki, gəlir o mühafizəkarlığa bağlanır. Millətçi mayasında mühafizəkarlıq var. Sən bəlli yerə qədər dəyişərsən də, bəlli yerə qədər progresivist ola bilərsən. Və bu, bütün ölkələrdə aşağı-yuxarı, bu, məsələn, ənənə var da, o cümlədən siyasi ritorika ənənəsi. Məsələn, Amerikada millətçilik sözünün yerini patriotizm tutur. Onlar patriot, özü belə. Patriotizm olar üçün, yəni, elə həmin o millətçilik anlamına gəlir. O, respublikaçı da ola bilər, o, demokrat da ola bilər.
Ama patriot sayılır özünü. Ha, sadece o ənənə var. Məsələn, bu millətçilik sözünün Avropada əgər keçirmiş yola baxsaq, o keçən dəfə danışmışdıq Kubatda, Fransa inqilabının verdiyi təkandı bu ki, həm dindən qopma, həm respublikaçılığa keçid. Belə yani giriş olaraq məncə bu qədər. Daha çox suallarınız yəqin ki olacaq. Bir fasiləsi verir,